Azerbaycan gençleri Azerbaycan için yeni uğurlar getirecek. Heydər Əliyev ölkədə gedən demokratik islahatlara, insan hüquqlarının qorunmasına xüsusi diqqətlə yanaşırdı. Bu prosesin aparıcı qüvvəsi gənclər idi. Əslində, bu proses ötən əsrin 70-ci illərindən başlamışdı. O illərdə Azərbaycana rəhbərlik edən Heydər Əliyev aparıcı vəzifələrə gənclərin irəli çəkilməsini təmin edirdi. Çünki Sovet ideologiyasının gənclərə yanaşma tərzində ehkamlar vardı. Amma Heydər Əliyev iti zəkası və qətiyyəti ilə bu ehkamları qıra bildi. İki növbədə həmin illərdə dəbdə olan gənc və təcrübəsiz anlayışı tədricən şüurlardan itməyə başladı. Sosialist dövrünün gənci ideologiyanın aparıcı qüvvəsi olmadı. Əksinə, sərbəst düşünən fərdi insan modeli təqdim olundu. Heydər Əliyev gənclərin təhsil məsələsinə xüsusi bir həssaslıqla yanaşırdı. Təkcə bir faktı xatırlatmaq kifayətdir ki, 1970-ci ildə Heydər Əliyevin təşəbbüsü ilə 1500-dən artıq Azərbaycanlı gənc bu qayğı ilə əhatə olundu. 1970-1985-ci illərdə Sovet İttifaqının tanınmış 170 ali təhsil ocağında oxuyan Azərbaycanlı gənclərin sayı 3500-ə çatdırıldı. Elə 1993-cü ildə ikinci dəfə Azərbaycanın siyasi rəhbərliyinə qayıtdıqdan sonra gənclər siyasəti dövlətin aparıcı xəttinə çevrildi. Azərbaycan gənclərinin ictimaiyyətinin inkişafında və bir çox vacib problemlərin həllində rolunu artırmaq, ölkənin gələcək inkişafında iştirakını və məsuliyyətini yüksəltmək məqsədi ilə ümumilli lider Heydər Əliyev tərəfindən hələ 1995-ci ildə Azərbaycan gənclərinin forumunun keçirilməsi təşəbbüsü irəli sürüldü. Beləliklə də 2 fevral 1996-cı ildə gənclərin birinci forumu keçirildi. İlk forum Azərbaycanda gənclər siyasətinin müəyyən olunmasında mühüm rol oynadı. Yeri gəlmişkən, Dünya üzrə Gənclər Günü yalnız 1999-cu ildə BMT-nin qərarı ilə elan edildi. 1997-ci il fevralın 1-də forumun ildönümü münasibəti ilə gənclərin bir qrupunu qəbul edən ümumilli lider Heydər Əliyev 2 fevral Azərbaycan Gəncləri Gününün elan edilməsi haqqında sərəncam imzaladı. Məhz Heydər Əliyevin təşəbbüsü və göstərişi ilə gənclərin dövlət quruculuğuna cəlb edilməsi prosesi sürətləndirildi. O deyirdi ki, Prezident olaraq Azərbaycanın böyük gələcəyi haqqında düşünür. Azərbaycanın gələcəyi isə Azərbaycanın gənclərindən və uşaqlarından asılıdır. Elə Azərbaycan dövlətinin gənclər siyasətinin təməlində də məhz bu fikir dayanır. Böyük gələcək.